Salam, hər vaxtınız xeyir, hörmətli səhifəcilərim. Bugünkü bizim mövzumuz ədəbiyyatın qaydalanması prosedurunun növbəti hissəsini sizlərin diqqətinizə çatdıracağım. Ortalığa daxil olan müraciət istehlakçılar hüququnun müdafiəsi haqqında Azərbaycan Respublikasının qanunun müddəaları nəzərə alınaraq çekin çap olunduğu tarixdən 14 gündən sonra aktivləşir. Burada 14 gün niyə görə qeyd olunub? İstehlakçılar hüquqlarının müdafiəsi haqqında qanun 14-cü maddəsində qeyd olunub ki, istehlakçının hüququ var ki, aldığı malı 14 gün ərzində geri qaytarsın. Burada ola bilər ki, mal zayi çıxıb və ya hər hansı alıcının istədiyi kimi olmayıb. Bu halda geri qaytarır 14 gün ərzində. Bu hal nəzərə alınaraq, yəni qanunun bu 14-cü maddəsi nəzərə alınaraq 14 gün məlumat daxil olduqda portala daxil olan müraciəti, yəni vətəndaş aprel ayının misal üçün birində mal alıb və aparıb portala daxil edib, amma aprel ayının ikisində malı geri qaytarır. Və malı geri qaytarır. Bu halda sistemdə onun daxil etdiyi aprel ayının birində daxil etdiyi məlumatlar qeyd olunmayacaq. Yəni aktivləşməyəcək. Əgər alıcı aprel ayının birində aldığı malı portala bununla bağlı məlumatları daxil edirsə, bu və 15-də malı qaytarmaq istəyirsə, bu istehlakçılar haqqında qanun müddəalarında yəni onun hüququ yoxdur 15-ci gün, çünki 14 gün icazə verilir. Bu halda avtomatik olaraq portala daxil olan müraciətlər aktivləşəcək, çünki onun üçün onunla bağlı burada vaxt gözlənilir. 15-də, yəni aprel ayının 15-də həmən daxil olan məlumatlar aktivləşir. Əgər ondan qabaq qeyd etdiyim kimi mal geri qaytarılırsa, o halda bu aktivləşmə olmayacaq. İstehlakçıların sistemə daxil etdiyi nəzarət kassa aparatı çeki barədə məlumatların dövlət vergi xidməti məlumat bazasındakı məlumatlarla uyğunluğu yoxlanılır. Yəni sizin alıcının daha doğrusu portala daxil etdiyi məlumatlar dövlət vergi xidməti orqanı tərəfindən, yəni bunun üçün ayrılmış daha doğrusu məlumat bazasında yoxlanılır. Uyğunluğu uyğun gələrsə, yəni orada hər hansı bir uyğunsuzluq üzə çıxmarsa, o halda istehlakçıların elektron kabinetində çekin təsdiqlənməsi barədə məlumat qeyd olunur. Qaydanın üçüncü bəndi nəzərə alınmaqla, yəni bu bənd nəzərə alınmaqla, qaytarılmalı ədəbiyyatın məbləği ilə bağlı məlumat vahid məlumat bazası üzərində 5 gün müddətində müvəkkil banka ötürülür. Burada müvəkkil bank, bildiyiniz kimi, İqtisadiyyat Naziri tərəfindən və digər qurumlar tərəfindən müəyyən olunmuş bankdır ki, hansı ki vəsaiti ədəbiyyatın müəyyən olunmuş faiz dərəcəsindən çıxılan vəsaiti alıcıya qaytarır. Bunun üçün müəyyən olunmuş bank 5 gün müddətində banka ötürülür məlumatlar. Üçüncü hissə nəzərə alınmalı. Altıncı bəndə nəzərə yetirək. Müvəkkil bank 10 gün müddətində istehlakçıların bank hesabına qaytarılmalı ədəbi məbləğini milli valyutada bank kartına köçürmə yolu ilə qaytarır. Yəni 10 gün ərzində burada misal üçün aprel ayının 1-də şəxs alıcı portala məlumatları daxil edib 14 gün bu gözlənilir. 15-ci gün artıq təsdiq olunur, aktivləşir. 15-ci gündən sonra 5 gün müddətində müvəkkil banka həmin məlumatlar ötürülür.
Bu halda ildir hardasa aprel ayının 20-si və 20-sindən sonra həmin bank 10 gün müddətində istehlakçıların bank hesabına qaytarılmalı ƏDV-nin məbləğini milli valyutada bank kartına və ya hesabına köçürmə yolu ilə qaytarır. Və burada vergi məcəlləsinin 165.5-ci maddəsinə uyğun olaraq qaytarılan məbləğ nağdsız qaydada ödənilmiş ƏDV-nin 15%-nə, nağd qaydada ödənilmiş ƏDV-nin 10%-nə təşkil edir. Və bu hissədə nəzər yetirək, müvəkkil bank bu qaydaya əsasən qaytarılmış ƏDV-nin məbləği barədə məlumat bu qaydanın 1.5-ci mənə nəzərə tutulmuş müddət başa çatdıqdan sonra 1.5-ci hissə 30 bu hissə ilə bağlıdır. 1.5-ci və bu hissə ilə 30 gün müddətində İqtisadiyyat Nazirliyi tərəfindən müəyyən edilmiş və ya banklar tərəfindən qaytarılacaq. Bəndinə 30 gün bəndinə nəzərə tutulmuş müddət başa çatdıqdan sonra, yəni 30 gün müddət başa çatdıqdan sonra 5 iş günü müddətində vahid məlumat bazasına daxil edilir. Həmin ayrılmış bank tərəfindən. Vətəndaşlar çekləri bununla bağlı biz 165.5-ci maddəyə uyğun olaraq misala baxaq. Necə hesablama aparılır? Vətəndaşlar çeklərini tələb etdikdə 100 manat ödənişin geri qaytarılma sxemini nəzər salaq. Misal, siz gedib marketdən nağd qaydada pul verərək 100 manatlıq alış-veriş etmişsiniz. Bu halda 100 manatlıq alış-verişin 18% əlavə dəyər vergisinin mağazadan aldığınız çekin aşağı hissəsində görsənir. Və bu hissədə görsənir. Aşağı hissəsində dedik də. Və həmən əlavə dəyər vergisinin, yəni 18%-in 100 manatın ƏDV-si 15 manat 25 qəpik edir. Və sizin alış-veriş etdiyiniz 100 manatın müqabilində həmən 15 manat 25 qəpik manatın 10%-i sizə geri qaytarılacaq. Əgər siz nağd şəkildə ödəniş edirsinizsə, burada 1 manat 39 qəpik edir və digər variant var ki, burada da edilən bu formadadır. 1 manat 53 qəpik edir. Bununla bunun arasında fərq ondan ibarət ki, hesablama forması fərqlidir. Bu 165.5-ci maddəsinin tələblərinə uyğun olaraq, yəni ƏDV necə hesablanır, elə bir formada hesablanır və nəticədə 1 manat 39 qəpik alınıb. Bu isə birbaşa olaraq 10% nəzərə alınaraq 1 manat 53 qəpik edir. Bu hissələrin, yəni ikisinin də qeyd olunmasının məqsədi nədir? Burada fikir ayrılığı var. Yəni, qeyd olunur ki, 15 manat 25 qəpiyin hesablama qaydası bu formada aparılaraq 1 manat 39 qəpiyi qaytarılacaq. Digər variantda isə 1 manat 53 qəpiyi bu formada aparılaraq qaytarılacaq. Ona görə bu hər ikisini də burada mən qeyd etmişəm. Tutaq ki, siz 100 manatlıq alış-veriş kartla, yəni nağdsız şəkildə edirsiniz. Bu halda yuxarıda qeyd edilən 15 manat 25 qəpik manatın 15%-i sizə geri qaytarılacaq. Burada isə 1 manat 99 qəpik edir. Yenə də hesablama qaydası burada iki cür aparılıb. Necə burada idi? Da 1 manat 99. Digər variantdan isə 2 manat 29 qəpik edir. Və nəticədə göründüyü kimi 100 manat alış-veriş nağd şəkildə etdikdə 1 manat 39 və ya 1 manat 53 qəpik bank açdığınız kart hesabına köçürülür və ya hesabınıza köçürülür. Bankdakı nağdsız qaydada alış-veriş etdikdə 1 manat 99 qəpik və ya 2 manat 29 qəpik sizin kartınıza köçürüləcək.
Qanun tətbiqi qeyd etdiyim kimi 21 mart 2020-ci ildə qüvvədədir. Digər hissələrə növbəti qeyddə nəzərə yetirəcək. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağ olun.